Ve xəbərə baxırsınız. Ölkəmizdə koronavirus infeksiyasının yayılmasının qarşısının alınması məqsədindən qabaqlayıcı tədbirlər davam etdirilir. Dezinfeksiya işləri yalnız təhsil ocaqlarında deyil, müxtəlif müəssisələrdə və ictimai yerlərdə də həyata keçirilir. Belə məkanlardan biri də Dövlət Dəniz Agentliyinin inzibati binası və bulvardakı gəzinti gəmisidir. Adı çəkilən məkanlardakı vəziyyətlə isə bizi əməkdaşımız Ceyhun Səbahəddinoğlu tanış edəcək. Koronavirus epidemiyasının ölkəmizdə yayılmasının qarşısının alınması üçün dezinfeksiya işləri davam edir. Belə ki, həm ictimai nəqliyyatın bütün növlərində, həm də gəzinti gəmisi olan Mirvari gəmisində dezinfeksiya işləri gedir. Gəmidə gəzintiyə çıxanların təhlükəsizliyi, infeksiyon xəstəliklərə yoluxmaması üçün qabaqlayıcı tədbirlər görülür. Belə ki, bulvarda sərnişinlərə xidmət göstərən Mirvari gəzinti gəmisinin tutumu 446 nəfərdir və gündə orta hesabla 6-7 səfər edir. Profilaktik və təxirə salınmaz tədbirlərin operativ həyata keçirilməsi məqsədi ilə görülən tədbirlər çərçivəsində Dövlət Dəniz Agentliyinin inzibati binasında da dezinfeksiya işləri aparılır. Dövlət Dəniz Agentliyinin inzibati binasında, eyni zamanda Dövlət Dəniz Agentliyinin Dəniz Üzgüçülüyü Təhlükəsizliyi Mərkəzində və Texniki Təminat İdarəsində dezinfeksiya işləri həyata keçirilir və qeyd eləmək istəyirəm ki, bütün bu zaman ərzində Dövlət Dəniz Agentliyinin kollektivi ilə bütün işçiləri arasında sanitar gigiyenik vəziyyətin nəzərdə saxlanılması üçün lazım tədbirlər reallaşdırılıb və zamanında belə deyək də maarifləndirici işlərlə bərabər həm də eyni zamanda sanitar gigiyenik vəziyyətin nəzərdə saxlanılması üçün bütün vacib tədbirlər həyata keçirilməkdədir. Qeyd edək ki, Dövlət Dəniz Agentliyi tərəfindən profilaktik tədbirlər mütəmadi olaraq davam etdiriləcək. Ceyhun Səbahəddinoğlu, Zaur Ağamir, ITV Xəbər.